Əziz dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Biz mal paylaşırıq, malları göstəririk, qiymətləyirik. Çox adam inanmır. Rusiya brendi olan Kukmara firmasının qazanları, aşplov qazanları, qoşaqub qazanı, tavanın qiyməti elə bir qiymətə qoymuş ki, o qiyməti şəxsən müdiriyyət özü deyəcək. Müəllim, bunların qiyməti neçədir? Bir dənə deyin, hər kəs gəlsin, bizdən alsın. Əlinizdəki tava 32 razmerdir. Qoyuruq 40 manata. 10 litr qazan. Qoyuruq 50 manata. Sonra 8 litr qazan. Qoyuruq 45 manata. 6 litr, 5 litr. İkisini eyni qiymətə qoyacaq Qüdrət. Bu neçəyə? ikisini də qoyuruq 40 manata. İkisi də 40 manata izləyəcəm. Heç bir yerdə görünməyən qiymət və bir də Sonra şaplov qazanları 3 litr, 4 litr. 35 manat, 40 manat. Sonra 32 qraniti nə qaldır? Baxın zəhmət, bu da qranit qazanı, tavası. Bu da 32 qraniti, bu da 55 manat. Yəni hansı maldan saycan nə qədər istəyirsiniz, varımızdır. Əziz izləyicilərimiz, bax o 5 litr Kukmaranın qazanını qoyurlar 50 manata, 55 manata. Bizdə 5 litr də, 6 litr də 40 manatdır. 8 litr 45 manat, 10 litr 50 manat. Şaplov qazanları 3 litr 35 manat, 4 litr 40 manat. Ünvanımız Sədrək Ticarət Mərkəzi 15-ci sıra 47-ci mağazadır. Buyurun gəlin siz də yararlanın. Bütün Kukmaraya aid nə istəyirsiniz hamısı bizdə var. Bax bunlar topka tavaları, bunlar onun qulpulları. Və nəyini istəyirsiniz? Bax bunlar qranitləri, bütün variant. Bax qranitlərin də 3 litri, 4 litri var. 55 manat, 60 manat. Bir də onun bilinçik tavaları. Bax bilinçik tavaları. Nəylər istəyirsiniz? Bax belə yerli istehsallar, bütün belə deyim, restoran malları zad gedirlər, baha-baha alırlar. Bax belə şaplov qazanı var. Sadəcə olaraq topdan qiyməti 7 manat. Buyurun gəlin alın sizə. Bax belə Moskva qazanları var, tavaları var. Bax tavaları 13 manat, 14 manat, 15 manat. Heç bir yerdə olmayan bir qiymətdir. Ünvanımız yenə xatırladıram sizə. Sədrək Sədərək Ticarət Mərkəzi, sıra Şirniyyat 15, mağaza 47. Şirniyyat 15-ə gəldiniz. Qarşıqana sağınızda yazır böyük bir reklam Kukmara. WhatsApp qrup nömrəsi səhifədə qeyd olunmuşdur. Qrupa satışa məşğul olanlar əlaqə saxlayıb qrupa qoşula bilər. Sifarişlər gözlənilir. Reklamı yenə göstərdirəm sizə. Kukmara, bir biletdir. Gəl sən. Bütün Kukmara, Rus mallarımız bütün endirimdədir. Yəni bazarda qiymətlər çox qalxıbdır. Qalxmağına baxmayaraq bizdə qiymətlər yenə də ki normal bir qiymətlərdir. Topdan satış eləyənlər bütün hamı buyurub gəlib bizdən alış-veriş eləyə bilərlər. Bax Kukmaraya aid bütün qranit qazanları, tavaları, nəylər istəyirsiniz hamısı endirimdədir. Sağ olun izləyicimizə görə göz haqqınızı halal eləyin.